Şəhid əmanətlərinin cəlb olunduğu Yaşad Yay düşərgəsinin 6-cı həftəsi zəngin proqramla davam edir. Hazırda biz düşərgənin təşkil olunduğu Şamaxıya bağlanırıq. Əməkdaşımız Vüsal Arifsoy bugünkü proqram barədə danışacaq. Salam Vüsal, eşidirik sizə, səni. Salam, hər vaxtınız xeyir olsun. Sizi düşərgəmizin növbəti günündən, üçüncü gündən salamlayırıq. Bugünümüzün də proqramı olduqca zəngin, sıx, bir-birinə rəngarəngdir. Biz səhər saatlarında uşaqlarla birgə səhər idmanı etdik, daha sonra səhər yeməyi və hazırda da onlarla görüntüdə göründüyü kimi psixoloqlarla görüş saati keçirilir. Əslində bu saat həftə boyu hər gün davam edəcək. Burada məqsəd uşaqları bir-birinə daha yaxından tanınmaq, eyni zamanda onlarla müxtəlif əyləncəli oyunlar keçirilməsidir və bugünə özəl qonaqlarımızın da olması nəzərdə tutulub. Nələr olacaq bu haqqda bizə ətraflı məlumatı Asan Xidməti Mətbuatla İş və Kommunikasiyalar Sektorunun müdiri Mehdi Məmməti verəcək. Mehdi bəy, xoş gördük. Günlə bağlı ətraflı məlumatı sizə neşək, buyurun. Salam, hər vaxtınız xeyir olsun. Bəli, hazırda siz özünüz də müşahidə edirsiniz ki, psixoloqların uşaqlarla növbəti görüşləri keçirilir. Psixoloqlarla görüşlərimiz həftə ərzində mütəmadi formada davam edəcək. Bu görüşün ardından golf saatı reallaşdırılacaq. Bu da uşaqlarımızın böyük səbirsizliklə gözlədiyi məsələlərdən biridir. Günün ikinci yarısında hovuz əyləncəsi baş tutacaq. Ardından isə STEAM layihəsi çərçivəsində uşaqlar üçün bir texnoloji təlim, texnoloji görüş reallaşdırılacaq. Günün sonunda isə əyləncə saatı təşkil olunacaq ki, məhz bu əyləncə saatında da tanınmış estrada müğənnisinin iştirakı ilə konsert proqramı baş tutacaq. Bir sözü bu günümüz olduqca zəngin və maraqlıdır. Təşəkkür edirik. Bəli, bizim bu saata çatdıracaqlarımız bununla ibarət idi. Növbəti xəbər buraxışlarımızda görüşmək ümidi ilə sözü yenidən sizə ötürəm. Çox sağ ol, Vüsal, ətraflı məlumata görə.